on top of this. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Bugün qonaqlarımız var. Qonaqlar üçün hazırlıq edirəm. Demək, yeməklərdən hazırlayacaq dostlar. Yarpaq dolması, bir də iki cür kebab edəcəm. Müllə kebab. Müllə kebabı iki fərqli, həm tərəvəzli, həm aidi bildiyimiz müllə kebab. Çay süfrəsi üçün də dostlar. Kirəşim nə edim? Bir xəmirdən hasan da olsun, tez olsun deyə. Bir xəmirdən hasa ki, mən bilirsiniz, paylaşmışam. 5 tür şirniyyat edirəm. Onlardan eləyəcəm. Mütəkkə, banan, roza, limon, tip, bax belə şeylər. Bir dənə də sayədə bir tort istəyirəm, hazırlayam. Bunda tort formasında sayəcə bəzəkləri kötü formasında eləmək istəyirəm. Yəni, bilirsiniz ki, həmişə kötü belə uzun edirik. İndi mən yumruq formasını eləyəcəm. Dostlar, birinci biskvitimiz hazırlayaq ki, biz yeməyə hazırlayaq qədər biskvitimiz soyusun. Bunu dəfələrlə paylaşmışam, uzun uzadı olmasın. Sadəcə xatırlatmaq eləmək istəyirəm ki, xanımlar sual verir, çünki tələsi yedik videonu ki, axıra qədər izləmirlər. Ki, yumurtanın üzərində suyu açan töyüktün. İndi qeyd edirəm, yumurtanın ağlı-sağlı beləcə qırırıq. Qırdığımız yumurtanın üzərinə qaynar-qaynar. İndi mən 8 yumurtalıq edirəm. Yarım stəkandan biraz artıq qaynar su dökəcəm. Ağrana qədər qarışdırıram. 8 yumurtaya 2 stəkən şəkər tozu, 2 stəkən yarımda un, 1 ədəd də qabartma tozu töküb biskvitimizi hazırlayıram. Dostlar, biskvitimizi hazırladıq, pişsin. Şirniyyatımızı hazırlayaq. Demək, 8 stəkan un, 400 qram yağ lazımdır. 2 stəkan yağ, 2 stəkan yağın qatıq. Qatıqsa 3-4 dənə yumurtadır. Yağda nə qədər söyüq, bərk olsa o qədər yaxşıdır. Bilirsiniz ki, xanımlar, bunda resepi var. Çoxdan da bundan da hazır almadıq. Həm hasantdır, həm ucuz başa gəlir, həm bir xəmirdən vaxt sərf eləmirsən, bir xəmirdən 4-5 dənə şirniyyat çıxır. Baxın, kətər edə bilərsiniz. Mütəkkə, banan, ondan sonra limontik, ətli çörək, hər şey eləmək olur da bu xəmirdən hər bir şey mümkündür ki, bir xəmir et, 5-6 cür şirniyyat hazırlar. Yağımızı da çox əzişdirmirik. Sadəcə onunla bir-birinə qarışdırırıq. Nə qədər əzməsək, o qədər də xəmirimiz gözəl. İki ədəd vanili götürürəm.
bir kündəsini qırıldı edirəm dostlar. Bir dənə, yəni bir kündəyə lazımdır. 3 dənə yumurtanın sarısı bəsdir. A, yəni A. 3 dənə yumurtanın sarısı da xəmirinə bəsdir. Əgər roza etməyəcəksinizsə, eləcə 2 dənə yumurta bəs edir. Yox, belə bezə hazırlamaq üçün əmirsinizsə, 3 dənə, 4 dənə edir. Mən həmişə gözə yarı edirəm. İndi sizlər üçün ölçü dəqiq olsun deyə stəkanla ölçürəm. Yoxsa belə mən gözə yarı da bilirəm ki, nə qədər qatıq istifadə etsin, bəs eləyir. Hələlik 2 stəkan eləyək. Yəni lazım olsa əlavə eləyərəm. Çünki buna ki, soda qatırıq, qatığımız heyf olmasın. Bir dolu belə çay qaşığı da soda tökürəm. Qatıq yoxdursa, bunu simitanla da əvəz eləmək olar, daha yaxşı. O zaman xəmirimizi də çox yoğurmuruq, yəni əzmirik. Baxırsınız, yağ içində belə dəndəndi. Xəmiri də yenə 2-3 dəfə belə qatlayırıq ki, içi qat-qat olsun. Belə bir kündəsini roza üçün ayırıram. Bir kündəmizi ütəkkə üçün ayırıram. Bir kündəsini də limon çıq edək. Bir kündəni də banan edək. Əmrimizi də boyası oydacaq, yarım saat dinləsin. Lülə kebab üçün nə lazım dostlar? Körpə dana əti, quyruq, soğan, duz istiyod, biraz kəkli otu, tərəvəzi lülə kebab üçün nə lazımdır? Göyərtilərdən kişiniş, cəfəri, çüyüd, pomidor, rəhli biberlər, soğan, yenə duz istiyod. Soğanı da demək blenderin xırda gözündən keçiririk, amma yenə süzgəsindən təmiz keçiririk, suyunu sıxırıq. Yeah.
Dostlar, qonağımızın biri gəlib, bizim balaca bir sarı düzəyimiz var, mələk qızımız. Bizə qonaq gəlib, xoş gəlib. Xoş gəlib, sən amirlik. Zövqə görə 3-4 dişdə sarımsaq eləyirəm. Dostlar, yarım çay qaşığı, yəni dolu olmayan çay qaşığı da soda tökürük. Bunu da kebabımız açılmasın deyə. İndi mən şirniyyat edəcəm. Mamam da bunu yaxşı yoğursun. Sonra içliyimizi də hazırlayaq. Bu arada şirniyyatımızı hazırlayaq ki, vaxtımız azdır. Sən yoğur. Birinci rozamızı hazırlayaq. Bezimiz hazırdır. Arasında da yenə çəkilmiş qozla şəkər tozudur. İndi istəsiz qatmaya bilərsiniz şəkər tozu. Sadəcə mən istəyirəm biraz şirin artıq olsun. Ona görə şəkər tozu əlavə elədim. Yuxarı getdi onlar, oraya gedirlər.
Salam dostlar, hoş gördük her birinizi. Bugün Aynur'a yine konak gelmişik. Aynur'ın kaninesi. Yani benim bu istekli kudamın ad günüdür. Dostlar ben dememiştim ad günü, sürpriz edicinin mamam elədi. 100 yaşasın, ailesinin, balaların üstünden eksik olmasın. Bundan belə Allah kalan ömrünü sağ canla yaşasın. Bundan güzel sağlık yoktur. 100 yaşa bacı. Sağ ol. Sağ ol. Bu sefer de bu da. Kes. Ha, sen de bu da. Ben artık dedim ki ahirde tortu kesen de geldiğinde diye. Balazı konaklarımıza. Mama. Elleri dayan. Bunun ağzı ne oldu? Almaz bunu. Ne? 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 Ne?
Azer kapak gibi peçin kranda oturup. Peçin kranda. Bu şey kaputtan sonra borun gelir. Borun. Yapak dolmasını akşamdan pişmiştik. Bildim ki bugün vaxtımız olmayacak. Üstünüzde saat qeyd eləmişim ki, həm ağır şu ağır özümüz vaxt olmur. Bilirsiniz ki, daha kanalda paylaşmışıq deyə. Akşamdan rahat pişdik. Melek, like. Bizim melek. Neneye like verin. Like. Ayşe ne diyorsun ne? Like.
Dostlar iki tane tortumuz var. Biri siz ki birini özüm hazırladım. Biri de hediye geldi. Kaynan bacı kızı pay getirip. Pay çok olsun. Bugün halası için tort hediye getirip. Ad günü mübarek. Biz böyle yaş yaşa hemşe böyüklükte nesil olmaz. Ailemizin, balalarımızın gelen nevelerin üstünde olasan. Tebrik ediyorum. 100 yaşa. Bizim tortumuz teze kremi yani ki dağıt dağını alır. Değil mi? Doktorcuğum kalın mı? Bu dağıt. Arada boş çocuğu olan değil. Şer. Bayatım. Bu zor. Onun bile hem soğuladı. Hem soğuduğu bu. Bu ne yaptı bari? Ağır kardeş. Ağır. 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 Ağır.